Prezident İlham Əliyevin bölgə səfərləri zamanı pişiklərlə olan görüntüləri son zamanlar tez-tez gündəm olur. YeniSabaq.az xəbər verir ki, bəziləri həmin fotoları siyasiləşdirərək ona müxtəlif ton gətirir. Bir qism insan isə bunu dövlət başçısının heyvansevərliyi kimi xarakterizə edir. Prezidentin son şəkil səfəri zamanı da qarçısına pişik çıxıb və dövlət başçısı ona nəvazişlə sığın al çəkib. Prezident Əliyevin pişiklə olan ilk görüntüsü 21 oktyabr 2021-ci ildə yayılıb. Onun Zəngilən rayonunun Ağalı kəndində pişik şey sığallanması sosial şəbəkələrdə böyük paylaşım və müşahidə olunub. Sonrakı görüntülər 2022-ci ilin yazına aiddir. Mayın 10-da Azərbaycan Respublikasının prezidenti və birinci xanım Mehriban Əliyeva Şuşa şəhərində səfərdə olublar. Həmin səfər zamanı da prezidentin Şuşada pişiklə çəkilən görüntüləri hər kəsə maraq oyadıb. Son görüntülər isə ötən gün qeydə alınıb. Bu haqqda Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva paylaşım edib. O, Trentset İlham Əliyevin şəkil səfəri zamanı pişiklə olan görüntüsünü rəsmi Instagram səhifəsində paylaşıb.